Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hacı Şahin son çıxışında nə deyib? Bugün səhər saatlarında vəfat edən tanınmış ilahiyyatçı Hacı Şahin Həsənlinin son çıxışı Xocalı soyqırımı qurbanlarına həsr edilib. Oxu24.com xəbər verir ki, o çıxışı zamanı vətən müharibəsindəki zəfəri xatırladıb və şəhidlərə Allahdan rəhmət diləyib. Oxu24.com xəbər verir ki, o çıxışı zamanı vətən müharibəsindəki zəfəri xatırladıb və şəhidlərə Allahdan rəhmət diləyib. Allah rəhmət eləsin.